Əziz dostlar, hoş gördük hamınızı. Bugün mətbəximdə çox dadlı makaron yeməyi hazırlayıram. Dənizçi üsulu makaron. Bizə lazımdır 500 gram makaron, 300 gram xırda doğranmış ət, 2 ədəd soğan, 2-3 diş sarımsaq, təqribən yarım stəkan tomat sosu və yaxud 2 xörək qaşığı tomat pastasını yarım stəkan suda qarışdıra bilərsiniz. Bitki yağı, duz istiyot zövqə görə. Makaron seçerken çalışın, penli yazılı makaronları seçin. Makaronları andante üsulu hazırlamaq lazımdır ki, üzerine sos əlavə olunacaq. Ətin üzerine duz, istiyot, xırda doğranmış və yaxud əzilmiş sarımsaq əlavə olunur. Bitki yağı gəzdirilir. Qarışdırırıq. Görsünüz, ətlər çox da nə xırdadır, nə iri. Bu üsulla doğranır. Eləcə də soğan. Soğan da çox xırda olmadan doğranır. Adından da göründüyü kimi bu yeməyi dənizçilər hazırlayır. Ona görə də çox da xırda olmadan, yəni zərif doğranmadan hazırlanır. Təqribən 40-45 dəqiqəlik əti belə saxlayırıq. Makaron üçün su qaynatmışam. Təqribən 3 litr suyun içərisində qaynatmaq lazımdır ki, əzilməsin. 3 litr suya 2 xörək qaşığı duz, 1 xörək qaşığı bitki yağı əlavə edib makaronu qaynadırıq. Əti tavaya əlavə edib qovururam. Tavanın qapağı örtülmür. Tam suyu çəkilənə kimi qovurur. Üzərinə soğanı əlavə edəcəm. Zövqə görə duzunu, istiyotunu əlavə edə bilərsiniz. Soğanı üzərinə əlavə edib pişiririk. Soğan bişəndə, yəni bir qədər pörtülməlidir. Üzərinə tomat sosunu əlavə edirik və yarım stəkan su. Bir iki dəqiqə qaynadıb topdan götürmək lazımdır. Dənizçi üsulu makaronumuz hazırdır. Çox dadlı, ətirlidir. Mütləq siz də hazırlayın. Əminəm çox bəyənəcəksiniz. Sarımsaq xüsusi dad verib solsa, videoları bəyənməyi, kanala abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.